Yay aylarında insanların ən çox zaman ayırdığı işlərdən biri də məhz istirahətdir. Kimisi ölkəmizin gəzməli görməli yerlərində, kimisi isə xarici ölkələrdə istirahətə üstünlük verir. Rayonlarımızda bir həftəlik istirahət üçün 500-600 manat xərç tələb edildiyi halda həmin məbləğə Avropa, Türkiyə və digər ölkələrdə bir həftəlik putyovka almaq mümkündür. Bəs görürsən, yay aylarında vətəndaşlarımız istirahət etmək üçün hara getməyə daha çox üstünlük verirlər? Xaricdə, ucu belədir. Yəni bu ildən xaricdə demək olar. Çünki 500 manat verirsən, gedirsən Azərbaycan istədiyin bir yerdə dincəlmək üçün getməksən, daha doğrusu 500 manat pulun çıxır. Yəni üstünə bir 100 dollar qoysan, 150 dollar qoysan, bir xaricdə istirahət edə bilərsən. Bəbələ, ən yaxşı oradır. Rayonları üst tutaram, Nabran, Lənkəran tərəfləri çox belə zəngin və Quba qəşəng yerlərdir. Bilgəxtər. Sizin daha çox hara sərf edir? Rayonlar yoxsa xarici ölkələr? Rayona. Pulum olsa xarici deyirəm. Xarici deyəndə çox elə Antalya'da gedir, Türkiyəyə. Burada da ki, Navrandır. Cizli üçün hara sərf edir? Rayonlar yoxsa xarici ölkələr? Yox, buralar. Əslində, xarici ölkələr sərfəli, nə mənə də sərfəlidir. Həm cibə görə, həm aldığımız mənəvi zövqə görə. Düzdür, rayonlarımızda da var, amma xarici ölkələrdəki şərait daha uyğundur. Buranın qiymətləri sizə sərf edir, yoxsa? Sizcə, qiymət deyil, əsas üçün sizcə, insanların orada yəni, etik qaydalar, normal qaydalara yerləşməsi var da. Yəni, o cəhətdən insanlar biraz bizdə acınaqlı vəziyyətdədir. Yəni, ailə ki, öyrətmə mümkün deyil Azərbaycanda. Amma xaricə yəni, yaxşı, rahatdır. Rayonlarımızda. Xarici ölkələrə də getmək olar, amma biraz pulu çox olur, ona görə elə rayonlarımız hamısına yaxşıdır. Türkiyə getməyə sizin də planlaşdırdınız. Elə indi onun planın qururdu. Burada istirahət üçün uyğundur, yoxsa xarici ölkələrə? Yəqin ki, burada. Ha, burada. Öz ölkəmiz bütün xaricdən gözəldir. Yəni, xaric bizim ölkəyə gəlir. Biz ola nə üçün gedək? Hamı axır bizim ölkə yer kürəsində yeganə ölkədir ki, hər bir şey var da. Yəni, hansı meyvə, nə hava, şərait, nə gözəllik deyirsən, Bakıdakı da dünyaya meydan oxuyur. Mövzu ilə bağlı Azad Xəbərə açıqlama verən İqtisadi və Sosial İnkişaf Mərkəzinin rəhbəri Vüqar Bayramov Azərbaycanda qiymətlərin xarici ölkələrlə müqayisədə qat-qat baha olduğunu söylədi. Azərbaycan rayonlarında istirahət hətta qonşu Gürcüstan və Türkiyə ilə müqayisədə daha bahadır. Yəni Azərbaycan vətəndaşı qonşu Gürcüstanda daha ucuz qiymətə nəzərləmə imkanına maddi məsələn Azərbaycan rayonlarında Qəbələdə, hətta Masallıda, Yardımlıda istirahət Gürcüstanla müqayisədə təxminən 40% bahadır. Qiymətlərin yüksək olmasının əsas səbəbi ona bağlıdır ki, turizm sektorunda rəqabət aşağıdır. Əvvəla digər Gürcüstan və Türkiyədən fərqli olaraq az ulduzlu otellərin sayı azdır. Bugün Bakı şəhəri daxil olmaqla Azərbaycan iri şəhərlərində inşa edilən otellərin böyük bir qismi 4 və 5 ulduz otellər. Və təbii ki, onların qiyməti yüksəkdir. Eyni zamanda rəqabət az olduğu üçün, yəni otellərin sayı az olduğu üçün, turizm obyektlərinin sayı nisbətən az olduğu üçün və onlar daha baha qiymət təklif edirlər. Baxmayaraq, məsələn, kafelərin sayı çoxdur, amma qalmaq üçün, xüsusən ailəvi qalmaq üçün otellərin sayı rayonlarda olduqca azdır. Və təbii ki, bu otellərin sayı az olduğu üçün onlar daha yüksək qiymətə xidmət təklif edirlər. Digər səbəb onunla bağlıdır ki, qonşu ölkələrdə, o cümlədən Gürcüstan və Türkiyədə, hətta Mərkəzi Şərqi Avropa ölkələrində otellər və turizm şirkətləri üçün dövlət tərəfindən güzəşlər müəyyənləşdirilir. Məsələn, Rumıniyada əlavə dəyər vergisi Rumıniyada 18%-dir. Amma otellər 11%-dən əlavə dəyər vergisi ödəyirlər. Və eyni praktika Gürcüstanda tətbiq olunur. Gürcüstanda turizm şirkətlərinin və turizm obyektlərinin vergi güzəşlərini istifadə etmək hüququ var. Qonşu Türkiyədə turizm sektorunda xərclərin bir qismi dövlət tərəfindən qarşılanırdı. Təbii ki, bütün bunlar imkan verir ki, turizm şirkətlərinin və ya turizm obyektlərinin xərclərini azaltmaq mümkün olsun.